Bu il Azərbaycanın qaz satışı 6,4 milyard kubmetr, neft ixracı isə 6 milyon ton təşkil edib. Qaz hasilatının əsas hissəsi Şahdəniz yatağının, neftə isə Azəri Çıraq Günəşli yatağının payına düşür. 2024-cü ilin yanvar-mart ayları ərzində Respublikada 12,6 milyard kubmetr təbii qaz hasil edilib. Energetika Nazirliyinin məlumatına görə, qazın 3,3 milyard kubmetri Azəri Çıraq Günəşli, 6,9 milyard kubmetri Şahdəniz, 0,4 milyard kubmetri Abşeron, 2 milyard kubmetri isə Sokar üzrə hasil olunub. Bu isə ötən ilin müvafiq dövrü ilə müqayisədə 0,4 milyard kubmetri artım deməkdir. 3 ay ərzində xaricə qaz satışı 6,4 milyard kubmetri təşkil edib ki, bu ötən ilin müvafiq dövrü ilə müqayisədə təqribən eynidir. Avropaya 3,2 milyard kubmetr, Türkiyəyə 2,3 milyard kubmetr, Gürcüstana isə 0,9 milyard kubmetr qaz satılıb. Ümumilikdə isə Azəri Çıraq Günəşli və Şahdəniz yatağları istismara veriləndən bu ilin aprelin 1-nə dək, Azəri Çıraq Günəşlidən 219,6 milyard kubmetr, Şahdənizdən isə 216 milyard kubmetr qaz hasil edilib. Bu dövrdə Şahdəniz yatağından hasil edilən qazın 153,4 milyard kubmetri ixrac edilib. Ölkə ərazisində neft hasilatına gəlincə, 2024-cü ilin yanvar-mart ayları üzrə ölkədə kondensatla birlikdə 7,3 milyon ton neft hasil edilib. Neft hasilatının 4,2 milyon tonu Azəri Çıraq Günəşlinin, 1,1 milyon tonu Şahdənizin, 0,14 milyon tonu Abşeron yatağının payına düşüb. Sokar üzrə neft hasilatı 1,9 milyon ton təşkil edib. Hesabat dövründə kondensatla birlikdə 6 milyon ton neft ixraca nəql olunub. Bunun 5,2 milyon tonu konsorsiumun, 0,8 milyon tonu isə Sokarın payına düşüb. 2024-cü ilin yanvar-mart aylarında neft emalı isə ümumilikdə 1,6 milyon tona yaxın təşkil edib.